Bana da biri geldi ki, eğer bir dinanı vekile, özümüzü vekil tuturuksa, o vekille kavgatı kimse biz hakkımızı talep edilirse, vekilin ses yazma hukuku, müdafaa edilmek göre iğrençliydi. Bunu almak istedim varmış. Kanalımıza müracaat eden şikayetçi İsmail Hüseynov bildirir ki, 2013-cü ildə oğluna cinayet işi açılıb. Bir müddət sonra işə xitam verilsə də, 2014-cü ildə iş yenidən qaldırılıb və vətəndaş məhkəmədə hüquqlarını müdafiə etməsi üçün 2016-cı ildə Sevil Hacıyeva ilə müqavilə imzalayıb. Lakin vətəndaş əlavə edir ki, vəkilin niyyəti ailədən küllü miqdarda pul almaq olub. Sevil Hacıyeva müvəkkilin oğlu barədə nə qədər vəd versə də, heç birini gerçəkləşdirə bilməyib. Buyurun, özü təqdim edeyim və problem mən hakkında. Mən söylerim İsmail Qaraoğlu, Tavuzolun Safiyyarlık Şurasının sədri, orada doğulmuş Azərbaycan vətəndaşı. Mən Tavuzda güclü arzına aldı firma yaratmışam, mazarlara məhsul vəkilçiliyilə. Yoldaşım da Heydər Əliyevin ulan derin çağrısına koşulup müəllimlikdən müvəqqəti olarak firmanın direktor müavirini getirmişim. 36 içimiz olup güclü tohumçudu yoldaşım şöyle o lətve tapdı kızım. Ve hansı problemi yaşadınız? Ne olup? 2013-14 yıllarda oğlum hakkında cinayet şaştılar. Sonra da aydınlaştı ki bu cinayet içinde meğer anlaşılmamadıklar olup o geniş sohbetti ve orada bunu hitam elediler. Sonra 2014 yılda hitam kararını laf elediler. Onda biz vekil tuttuk. Benim bir tane asker yoldaşım dedi, ben bir yakışı vekil tanıyorum. O vekille biz özümüzü vekil tuttuk. Sonra vekil sende bir fikir ayrıymış. Adı soyadı neydi vekilin? Hacı ve Sevil Balasultan kızı. O 2014'ten beri evimizde oturup çörek yiyip biz onun evine gitmişiz kaçmada. Biri evli kimi. Çok istikanlı, mehriban, münasebet gösterir. Bizim her adım başı sesimizi yaldırmış. Bana da biri geldi ki, eğer biz inanıp vekile, özümüzü vekil tuturuksa, o vekille kavgatı kimse biz hakkımızı talep edilirse, vekilin ses yazma hukuku, müdafaa edilmek göre iğrençliydi. Bunu almak istedim varmış. Bu, ben dedim ona ki, Sevil Hanım, biz benim hayvanların kompleksimi satıp, oğlanlarım kim verirse borçludur. Kimin cinayet yazısız kalmış. Azerbaycan'da kanun, şah kanun değil. Biz o borcu ödeyek. Dedi gelin belirleyek. Ben size yakın adamım. Benim tanış bankım var. İran Milli Bankı. İran Milli Bankı dedi. Öyle bir adamın dedi. O adam da ben de alandırmak istemiyorum. Bilmem her konu da onun değil. Deyin, deyin. İran Milli Bankı dedi. Abdülbari Gözal'ın oğlu Ahmet Gözal'ındı. Azarsu'nun rahberi. Bəli. Bir gün de gördüm, içeri girdim, gördüm bizim evde WhatsApp'la bir adamın danışı. Görüntülü. Dedim, kimdi o? Dedi, Ahmet'ti. Həmin Abdülbari'nin oğlu. Ben bilmiyorum onun. Onun dediğine göre. Onun dediğine göre. Ahmet Melim, sen Allah el ele ki, o pul 400 bin, 600 bin olsun kredi. O da dedi ki, yok, ben o pulu yalnız sana veririm. Sen o dediğin adamların 65'te yukarı yaşı var. Riskidir. Banyona pul vermez. Sen adını keçtin emlak. Ben pul veririm. Biz bu vekili 2016'nın sentyabr aylarıydı. Vekil tuttuk o yoldaşın bir tanışının vasitesine. Tutanda bizle ilk defa danıştıkken işle tanış oldu. Evvelce 10 bin istedi. 10 binine 7 bine saldım. Dedim de imkanımız böyledi. 7 bine. 7 bine danıştım. İlk evvel 4 binini verdim. Kalan 3 binini kırık kırık verdim. Bu müddət ərzində bu başladı bizim ailəyə özünü daha yaxın göstərməyə, hər işimizə baş qoşmağa. Bizim təsərrüfatda düz de lizinglərdə borçlarımız var idi. Ödənişimiz ləngimişdi, bu iş başımıza gəldi deyini. Müəyyən heyvan davadan bəzilərini satdıq o yana, bu yana ödəniş borçlarımızı ödədik. O lizinglə olan borçlarımızdan qaldı. Hətta o alaqara malı da bir dəfə mənə 1500 manat götürdü ki, aparım verim.
biraz şeye uzattırın. Ondan sonra bu uşaqların işinə qədər bir Zenfir İmamverdiyevinin ailəvi yaxın olduğum bir xanımla da şəxsi münasibətimiz vardı. Onun yoldaşına yoldaşımın özünün özümün çox sıx münasibətimiz vardı. O onunla da dedi ki 40.000 manat ver. Onu sübut edəcəm. Məhəmməd müəllim yanına apardı məni. Orada xitam kağızı aldı polislən ki bu işi xitam edəcəm. 70.000 manatda olan hesabınızı ortaya çıxardacağım. İndi o Zenfirənin aramızda olan borç özümüz bilirik nə qədər mənə verib o məmuriyyət. Mən o notarius kağızımız da var öz aramızda. Şəxsi münasibətli adamdır. Bu dəqiqə indi Zenfirə xanıma 52 yerdən o ramatır, çöp atır, nağarını eləyir, öz işidir onun. Onun fakt, bax, bu çıxarışları öz adına keçirib. Bizim qeyri yaşayış binamızın. Sonra evimizin öz adına keçirib. O da mənim oğlumun bağışlamasından. Demək, Zaksa gedib. Zaksa gedəndən sonra həmin bax, bu sənətlərlə o obyektləri, əmlaklarımız adına gedib. Maşınlarımız var, qazellərimiz vardı, şəxsi maşınlarımız vardı, kapımız vardı. Qoylar sənədi kimin yanına gedirsə, bu sübutdur. Sübut da gətirə bilərəm. Hətta oğlumun Range Rover'ını kimdən aldığını onu da siz bu məsələdən sonra həmin o vəkillə görüşdünüz, danışdınız ümumiyyətlə? O ne deməkdir? Bir ölü kimi, mənim evim doldu. Yox, bu problemlər artıq başlayandan sonra. Başlayandan sonra problemlər, ta oğlum içəri girənə qədər mən inanırdım ki, bu nəsə deyəcək. Mən o qeyri yaşayış binasını satanda dedim bu, orada bir mənə ərizə yazdırdı. O ərizənin bir köpəsini özümdə saxlamışam. Görüm hardadır. Dedi ki, bu niyə satırsan? Dedim, Hacıyeva. Sevil xanım, mən obyekti satıram, borçlulara bağlayıb ərizəsini alandan sonra mənim uşağım sənəyə girməlidir. Çox əlim, bir də əlbəttə, həmin bir köpəsin özündə saxladı həmin kağızı, bir köpəsi mənim özümdədir. Lazım olsa faktını onu göstərəcəm. Lətfə Hüseynova bildirir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsələr də, hələ ki məsələnin araşdırıldığı bildirilir. Baş prokurora müraciət etmişəm, möhtərəm prezidentimizə müraciət etmişəm, Mehriban xanıma müraciət etmişəm, DTX-yə müraciət etmişik, sonra baş korrupsiyaya müraciət etmişik, çox yerə müraciət etmişik. Məktublarla, telegramlarla. Bəs nə cavabı veriblər, cavab yoxsa yox? Evimizin ilk dəfə... Bu məktublara cavab gəlib sizə yoxsa yox? Əlbəttə, hamısını xəbərnamə gəlib ki, araşdırırıq, göndəririk adiyyatı yerlərə. Amma nəticə yoxdur. Hələ ki, nəticə almamışıq. Nəticə yəni almamışıq ki, yəni Sevil xanımın onda olan pulumuzun bax, siyasını göstərə bilərəm sənə. Mən onu demək, Sevil xanım belə dedi, bu pulu o adla, yəni bu adla aldı ki, sizin oğlunuzu həbsdən çıxarar, istə-istə müəyyən formalarda aldı sizdən. 22.066 manat elə bir dəfəyə şeylə göndərmişəm. Muğambayla. 22.600? Bəli. Ümumi nə qədərdir bəs? Ümumi... 331 manat əlbəl vermişəm ona, qalanları bayla göndərmişəm. Sonra dedi, 100.000 müqavilə bağlı ev tutaqlarına çıxartmışam uşaqlarını. İmam müəllimi köməkçi dedi, bax bu qız. Niyə 100.000? 100.000. O niyə verir? Dedi, 100.000 verirəm, mən ev tutaqlarına çıxartacağım, sonra da çalışacağım. Verdiniz 100.000? Bəli. O dedi, 100.000 verəndən sonra dedi, mən çalışacağım, bunları heç içəri salmıyorum. Bunu içəri salandan sonra mən bunu əl-ayağa qaldım ki, ay aman Allah, vəkil bizi alladıq. Nə olsun müəlliməyə, mən o hüquqi işlərinin bəzilərini... Hə, demək, sizin adınıza müəyyən yerlərdən, kreditdə banklardan pullar götürdü, o pullar ki... Banklardan yox, əlbəli vermişəm. Yox, bir bank dediniz. Bankdan göndərmişəm, əlbəli aparıb banka vermişəm, özüm çox olmuşam. Bayaq bir bank dediniz, Aqsaqqal dedi. O krediti yox, götürmədi onu, onu alınmadı. O yalan imiş. Hətta ona 1700 manat verdik, biznes plan tutdurduq ki, biznes plan lazımdır. Bax, bunu da elmi qaytardı. Təzənə 100.000 alandan sonra dedi, 40.000-i borç kişimi yoldaşımla İsmail müəllimə borç bağladı, həmən qız. Akıs həmən qız onun başlı qızıymış. Bunlar hamısı faktardır. Mən o məhkəmə işində hara nə verirsə, bunların hamısını bir-bir faktlarla çıxabıcam. Bax, burada bu Zaksi yazını göstərdim. Zaksi, yaxşı, bu məhkum pul çeklərinin hamısını yığmışam, hamısı bu da əlimdədir. Bax, hamısı pul kağızlardır mənim. Əlimizdədir. Sonra nömrələr, zirkan nömrələr vardı, bir neçə, 211 rəd, nə bilim, bu deyil nömrələr, 05-101-63-63, 05-350-60-0, bu da 60-0 əlində işlədir. Sonra 211-22-70 qardaşım oğlu nömrəsiydi o. Həmin nömrəni satıb, neyini bilmirəm. 211-22-70 qardaşım oğlu nömrəsiydi o.